Bakı Ekspo Mərkəzində təşkil olunan 14-cü Azərbaycan Beynəlxalq Kənd Təsərrüfatı və 26-cı Beynəlxalq Qida Sənayesi sərgiləri yekunlaşdı. Kənd Təsərrüfatı Nazirliyinin protokol sektorunun rəhbəri Toğrul Qafarbəyli reala müsahibəsində bildirdi ki, sərginin təşkili zamanı qarşıya qoyulan məqsədlərə nail olunub və 3000-dən çox ziyarətçi sərgi üçün qeydiyyatdan keçib. Bir mənalı şəkildə demək olar ki, uğurlu keçirildi sərgi. Çoxlu satışlar həyata keçirilibdir. Hər bir sərginin uğur nöqtəsi iştirak edən iş adamlarının çəkdiyi zəhmətin bəhrəsi kimi maliyyə əldə etməsidir. Verilən məlumata görə bir çox şirkətlər satışlarını həyata keçirdiblər. Texnikanın satışı, gələcək kontraktların bağlanması üzrə. Bu il təşkil olunan sərgi daha çox kütləviliyi ilə yox, hədəfin düzgün seçilməliyi ilə yadda qaldı. O baxımdan ki, həm onlayn qeydiyyatdan keçilməsi, həm iştirakçıların segmentlər üzrə araşdırıb baxanda hiss edirik ki, daha çox bu sahədə marağı olanlar çoxluq təşkil edirlər. Tərəfimizdən rayonlardan bura fermerlərin dəvət olunması da təşkil olunmuşdu. 680-dən çox fermer mütəşəkkil şəkildə iştirak etmişdi, nəqliyyatla biz onları təmin etmişdik və onları dəvət etmişik, gəliblər. Qeyd edək ki, sərgilər iyunun 10-undan start götürmüşdü və sərgilərdə dünyanın 27 ölkəsindən 250-yə yaxın şirkət iştirak etdi.